Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaradılmasının 7-ci il dönümü ərəfəsində xidmətin Tovuz rayon şöbəsinin əməkdaşları 2016-cı ilin aprelində ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olan Gizir Mirsalam Cəfərovun xatirəsini anıblar. Xidmətin əməkdaşları şəhidin ailə üzvləri ilə birlikdə Bayramlı kənd qəbirstanlığında şəhidin məzarını ziyarət ediblər. Azərbaycan əskərinin aprel döyüşlərində göstərdiyi qəhrəmanlığından danışılıb. Ölümündən sonra 3-cü dərəcəli hərbi xidmətdə fərqlənməyə görə medalı ilə təltif olunan Mirsalam Cəfərovun döyüş şücaətindən söz açılıb. Qüdrətli ordumuzun işğal altındakı torpaqlarımızı tezliklə azad edəcəyinə, Azərbaycanın dövlət bayrağının işğal altındakı ərazilərdə dalğalanacağına əminlik ifadə edilib. Şagirdlər vətənə, xalqa və qələbəyə həsr olunan şeirlər səsləndiriblər. Aprel döyüşlərində şəhidlik zirvəsinə ucalan daha bir hərbiçi, 20 yaşlı Vüsal Alıyevin xatirəsi isə Şəmkirdə anılıb, Kür qəsəbəsində şəhidin məzarı ziyarət edilib, ruhuna dualar oxunub. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin əməkdaşları şəhidin ailə üzvləri ilə görüşüblər. Onların qayğıları ilə maraqlanıblar. Vüsal Alıyevin şərəfli döyüş yolu, vətənin bütövlüyü uğrunda göstərdiyi şücaət, vətənə və dövlətə bağlılığından danışılıb, ehtiyata buraxılmasına bir neçə gün qalmış şəhid olan əskər ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ilə təltif edilib. Məktəblilərin hazırladığı ədəbi bədii kompozisiyada işğal altında olan torpaqlarımızın tezliklə azad olunacağına əminlik ifadə olunub.